Deməli belə yağışlı günlərdə dam örtüyünü sökərkən, ümumiyyətlə binanı sökərkən dam örtüyü zədələnib. Yararsız hala salıblar Sabunçu rayon icra hakimiyyəti tərəfindən. Sabunçu qəsəbəsi Asif Əsədullayev küçəsi bina 27-də yaşayan sakin Sabunçu rayon icra hakimiyyətinin onların binasını yararsız hala gətirdiyini deyir. Dam örtüyü sökülən binada sakinlər yağış yağarkən yaşamağın mümkünsüz olduğunu icra hakimiyyətindən olan şikayətlərindən isə heç bir qurum tərəfindən baxılmadığını deyir. Deməli bura Sabunçu qəsəbəsi, Asif Əsədullayev küçəsi 27-dir. Görürsünüz ki, çöldə də yağış necə yağır. Haradasa 4 saat, 5 saatdir deməli yağış yağır. Bu bina Sabunçu rayon icra hakimiyyəti tərəfindən heç nəyə məhəl qoyulmadan deməli 1 il bundan qabaq haradasa bu ilin fevral ayında sökülməyə başlamışdı qəzalı bina hesab edilərək. Baxın görün binanın halı belədir. Deməli yağış yağan günlərdə bizim evimizi su basır. Yəni leysan, çöldə gördüyünüz yağış mənzilin içindədir. Başqa sözlə izah eləmək mümkün deyil bunu. Baxın. Hələ baxmayaraq ki, dam örtüyünü nə qədər öz hesabımıza, öz gücümüzə təmir eləməyə çalışmışıq, yenə də mənzilimizin vəziyyəti budur. Dəfələrlə müraciət eləməyimizə baxmayaraq, dəfələrlə məktublar göndərməyimizə baxmayaraq, istənilən instansiyalara, amma yenə də heç bir müsbət nəticə əldə eləməmişik. Məktublarımıza formal olaraq eyni cavablar gəlir. Heç kim bizlə maraqlanmır. Heç kim.